Salam dostlar, bu günlerim yeni açılmış İbrazon kompüter oyunları belə deyim də salonuna gəlmişik. İbi tapıbdı bu yeri, yeni açılıb. Çok gözəldir, funksionaldır, hər şey yüksək səviyyədə, ən son belə deyim aparaturalarla maraqlıdır. İstədim çəkim sizlə də paylaşım ki 28-də Dəmir Yol Vağzalının arxa küçəsində, köhnə Zavağzalını deyirdilər. Arxa küçəsində elə parkın böyründə bu yeni Novostroykanın altındadır. Hem PlayStation var, hem PC var, hem belə istirahət gözləmə yeri var. Hem VIP otaqları var, 2 nəfərlik, 3 nəfərlik var, 5 nəfərlik. Bir də standart ümumi zal var. İçərdən də göstərəcəm. Qiymətlər də münasibdir, elə bahalı deyil. Yəni gəlib burada uşaqları, elə böyüklər də var, uşaqlar da maraqlı vaxt keçirə bilərsiniz. İndi içəri daxil olub, içərini göstərəcəm sizə. İbi ilə Abbas orada indi oyun oynayırlar. Mən də gələcəm indi onları çəkəcəm. Belə maraqlı otaqları var. Kompüterlər yüksək səviyyədə təchiz olunub. Maraqlı PC'lər var, PlayStation'lar var, 3 var, 4 var, 5 var, belə bir oda var. Belə bir VIP yeri var. Burada İbrahim'i görürsünüz. Məşğuldur. Abbas da burada. Havuzı çökürlər. Burada da otaqlar var. Bura ən yüksəkdir. Yəni texnoloji baxımdan. Qaranlıq düşür. Diğer otaqları çəkə bilmirəm çünki içəridə oynayan insanlar var. Нормально вывезли? Çox maraqlıdır. Yüksək səviyyədə təchiz olunub. Yerləşir, bir daha deyirəm, 28-də. Bir də deyəsən Həzi Aslanovda var. 28-də Moldan yuxarı qalxan küçədir bu. Oradan qalxıb parka gəlib, burada Novostroykan yeni tikilinin yan tərəfində gəlib uşaqlarla maraqlı vaxt keçirə bilərsiniz. Tövsiyə edirik. Belə İbrazon